Hər birimizin ən qiymətli varlıqları olan uşaqlarımızın sağlıqlı böyüməsi cəmiyyətimizin sosial və iqtisadi tərəfindən də çox önəmlidir. Uşaqlarımızda qızdırma, üşütmə, ürək bulanma, qusma əlamətləri gördükdə onlarda hər hansı bir xəstəliyin olduğundan şübhələnirik. Lakin göz xəstəlikləri heç bir əlamət olmadan keçə bilər. Bu baxımından çox diqqətli olmaq lazımdır. Hər bir valideyn uşağının gözünün inkişaf mexanizmini bilməlidir. Belə ki, yeni doğulmuşlarda bir ayına qədər gözlərdə fiksasiya olmur. 2-3 ayından sonra sağlam uşaqlarda gözlərdə fiksasiya yaranır. 6 ayından artıq hərəkətsiz obyektlərə baxır, hərəkətli obyektləri isə izləyə bilirlər. 1 yaşında görmə formalaşmağa başlayır və 2 yaşında artıq şəkilləri belə seçə bilirlər. 3 yaşında tam dəqiq görmə yetiliyi formalaşır. Uşaq yaşlarında göz almasının və göz hüceyrələrinin aktiv inkişafı gedir və 2-4 sinif məktəblərdə göz almasının tam formalaşması başa çatır. Bu baxımdan hər bir uşağın yeni doğulmuş vaxtı 6 ay, 3 və 6 yaşında göz müayinəsindən keçməniz olduqca vacibdir. Belə ki, ailəsində infantil katarakta, retinoblastoma, genetik xəstəliklər, göz xəstəlikləri ilə davam edən sistem xəstəlikləri olan uşaqlar yüksək risk qrupundan daxildirlər. Heç bir şikayəti olmasa belə, hər bir uşaq 7 yaşına qədər mütləq göz müayinəsindən keçməlidir.